Xəbər bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib, yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Sərnişinlərin artan tələbatına cavab olaraq Azal-Bakı-Naxçıvan-Bakı marşrutu üzrə gündəlik uçuşların sayı artırmaqda davam edir. Azaldan Səfiraza verilən xabərə görə bu istiqamətdə hər gün 4 müntəzəm reys yerinə ən azı 12 reys yerinə yetirilməsi nəzərdə tutulub. İrəlilikli Azərbaycan Milli Aviadaşıyıcısı Bakı ilə Naxtəvan arasında sərnişinlərin reisləri olan tələbatını tam ödəməyə çalışır. Avia şirkət müəyyən şəraitdə təcili olaraq Naxtəvana yola düşən sərnişinlərə qarşı həmişə çevik və anlayışlı olmağa çalışır. Lakin aviya daşımalara artan tələbatı nəzərə alaraq avia şirkət bu bütün digər sərnişinlərdən səlahiyyətlərini əvvəlcədən planlaşdırmağa və avia şirkətinin kasralarına uçuşdan 3 və ya daha çox gün əvvəl yaxınlaşmağı xahiş edib. Qeyd edək ki, mülki aviasiyanın işi də müəyyən plana uyğun təşkil olunur. Bu plana bir çox aspektlər, eləcə də uçuş cədvəlləri təyyarələrin uçuşdan əvvəl hazırlanması daxildir. Sərnişinlər Bakı-Naxçıvan-Bakı marşrutu üzrə aviya biletləri onlayn qaydada avia şirkətinin rəsmi saytından, Azalın rəsmi kassalarından və ya elektron ünvanından əldə edə bilərlər. Bundan əlavə 18 yaşınaadək əlillər uşaqlar, tələbələr, həmçinin 1 və 2-ci qrup əlillər üçün 10 manat güzəşt tətbiq edilir. Yalnız bu kateqoriyada olan sərnişinlər avia biletləri avia şirkətinin Bakı və Naxçıvan hava limanındakı rəsmi kasalarında əldə edə bilərlər. Həm isə sərnişinlər biletləri alarkən müvafiq sənədləri təqdim etməlidirlər.